Qafqazov Natiq Fətullaoğlu Qorədiz hücumuna 2 gün qalmış. Yəni biz Cəmşid müəllimin rəhbərliyi ilə minaları təmizləyirdik. Bunun ərazisinə hələ çatmamışdı. Bunun ərazisini bizim sapiyyorlar işləyirdi. Biz gəzdik Sabir müəlliminə pozisiyalara apod eləyəndə mənim bundan bir 5 dəqiqəlik diyaloğum oldu. Soruşdum, sənin qarşısında sapiyyorlar işləyiblər, yoxsa yox? Deyir, mənim qarşımda, deyirəm, sənin qarşımda barmağımda kaset var. Dedi, gəlmişdilər, tutulan, təsman. Görünür, qüsur olur işdə. Bir dənə orada mina qalıb. Bu da öz qismət. Bu da bunun qisməti olur. Mən bura gəlib çatanda əlaqə paslarını var idi, dedilər, natiq miniyə. Qoradisi böyük rəhmənli istiqamətində düşmənin müdafiəsini sındırıb, yarıb keçməkdə bunun əsgərlərinin döyüşçüsü rota komandiri idi. Müəllim idi sənətcən. Müharibə bunu gətirib salmışdı vətən uğrunda döyüşlərə, səngərə. Yəni bu böyük amildir. Hər adam bu müharibə başlayanda əli, ayağı, silah tutan o vaxt gəlib səngərə gitsəydi, yəqin ki, bu günləri artıq biz səhrətlərimizi bərpa eləmişdik. Dəhsib burada da mən düz başa düşün, ölkədə hərənin öz vəzifəsi var idi. Yəni, ümumi səfərbərlik yox idi. Yəni, ümid orduyaydı. Ordu da bu mərhələdə, Qoradiz əməliyyatında, hərb tarixində mən buna məsuliyyət daşıyıram bu sözlərə. Misli görünməmiş bir əməliyyat. Yəni 40 kilometr dərinliyində əməliyyat, 5 kilometr zolaqda, 12 kənd, Qoradizin özü, yəni bu açıqlıq deyil, hər bir kənd özü bir istehkam idi düşmən üçün, minalanmış sahələr idi. Buraları Cəmşid müəllimin hesabına, bir də bizim bir manövrumuz olub orada, bunu biz açıqlamaq vaxtı deyil, onun hesabına 400 nəfər itki, tək Böyük Bəhməmdə də düşmən vermiş, məcbur olub yola çıxmış, yolda onları toplarla işləmişik, düz Horadizə qədər çiynində getmişik və bu döyüşdə daxili qoşunda polis qırtlaşması 45-i, 8-i, 7 nəfər yaralı vermişik, ondan da əvvəl Natiq Şahbazovu şəhid vermişik. Deməli, 1400 düşmən, 1400, mən məsuliyyət daşıyıram buna, itki verib orada. 702-nin komandiri Falkon Qramaldanovun şəxsi heyətinin, bu deməli, əməliyyatın əsas qüvvələrindən biri olduğu üçün, yüksək səviyyədə təchizatı olduğu üçün, yəni ağır texnika ilə təchiz olunduğu üçün üzərində çox böyük məsələ düşmüşdü. Bizim də Qoradizə o formada, o məsafəni dəf edib, döyüşlə gedib Qoradizə azad olunmağımıza 702-nin böyük dəstəyi olmuşdu. Yəni düşmənin müəyyən qüvvəsi ona cəlb olunmuşdu, onun qarşısına. Bizə ona görə misilsiz xidmətləri olub. Hər bir əsgərinin qarşısında, hər bir şəhidin qarşısında baş əyirəm. Onlara da öz hörmət etiramını bildirirəm. Bilirsiniz ki, bugün Qarabağda doğulan uşaqlar Qarabağdan qaçqın düşəndən bugünə kimi artıq həmin uşaqların görün neçə yaşları var? 24-25 yaşları var. Yəni 25 il bundan Qarabağdan qaçqın olaraq gəlib Azərbaycanın digər bölgələrində dünyaya gələn uşaqların artıq şəxsiyyət vəsiqəsində Şuşa, Laçın, Qubadlı, Zəngilan, Cəbrayıl yazılmır. Bakı şəhəri, Bakı şəhərinin kəndləri, qaçqın şəhərciləri yazılır. Ancaq bir gün cənab prezidentin Ulan Dərin təməli qoyduğu dövlətçilik ənənəsini yüksək səviyyədə həyata keçirdiyi üçün bu gün artıq qaçqınlar adi vətəndaşlarla bərabər olaraq bir çoxu evlə və digər-digər imtiyazlarla təmin olunublar. Ancaq gəlin belə deyək də, nə qədər qaçqın yaşayacaq? 25 il qaçqın yaşamaq olarmı? 25 il. Onda Azərbaycan milləti övladını 17 yaşından böyüdüb pərvazlandırır. Ancaq biz bu Qarabağ hadisini 25 yaşına çatdırmışıq. Niyə qaçqın olmalıyıq? Bərabər yuxlu şəkildə Azərbaycan Respublikasının vətəndaşı olaraq gənclərimizə
bu tədbirləri keçirməklə onlara Qarabağ faciəsini, Qarabağda olan soyqırımı, Horadiz əməliyyatını yadlarına salaraq onlarda vicdan, əxlaq, vətənpərvərlik hissi oyatmaq istəyirik. Hər birinizə təşəkkür edirəm, baş əyirəm qarşınızda. Buyurun, Allah şəhidlərimizə rəhmət eləsin. Gedəyin, toprağımıza başlayaq. Bu günləri biz Dünya Azərbaycanlıların Mədəniyyət Mərkəzinin, İnkişaf və Sabitlik Mərkəzinin və İctimai Nəzarət Koalisiyasının dəstəyi ilə Hərbi Vətənpərvərlik Region Klubunun iştirakı ilə 5 yanvar Horadiz əməliyyatının il dönümünü qeyd etmək üçün elmi hərbi konferans keçirmək üçün bura yığışmış. Mən hər birinizi bugünkü tədbirlərdə iştirak etdiyiniz üçün bu əməliyyatın ən böyük əzmkarı bu əməliyyata iradəsin, biliyin, böyüklüyün sərf edən hərbi strateji müdürlüklüyü ilə əsas istiqamət seçən, qoşunları hazırlayan, onlara ruh verən, əzm verən, inam verən Ulu Öndər Heydər Əlirizayoğlu Əliyevin zəhmətini heç vaxt unutmaram. Bir dəqiqəli sükutla Ali Başkomandanın xatirəsini yadırıram. Allah rəhmət eləsin. Polkovnik Zahid Teymurovun Ulu Öndərə telefon vasitəsilə verdiyi söz Horadizin azad olunması üçün əzmkarlığını bir daha sübut edir ki, döyüş planı həyata keçiriləndən sonra Dahi Heydər Əliyevin birbaşa nəzarəti və göstərişi ilə daxili qoşunların, polis qruplaşmasının və Müdafiə Nazirliyinin bölmələri, briqadaları Horadizi düşmən işğalından azad etdi. Horadizin düşmən işğalından azad olunması bugün Cocuq Mərcanlıya qayıdışı təmin etdi. Ancaq Ulu Öndər Azərbaycan dövlətinin qurucusu, ölkənin siyasətini yüksək peşəkarlıqla idarə edərək və Horadiz əməliyyatını keçirərək bizim üçün varis qoydu. Lələtəpənin alınmasına böyük bir baza yaratdı. Və bu günlərində İctimai Nəzarət Koalisiyasının sədr mavini, idarə heyətinin üzvü, Legion klubunun üzvü və onların yaradıcılarından biri olan bu günlərim, bax bu təşkilatda Hüseyin Cavidin nəşin Azərbaycana gətirilməsində Heydər Əliyevin birbaşa komissiya sədri təyin etdiyi Polkovnik Həmid Cəfərov əyləşib. Bugün burada həmin Horadiz əməliyyatının döyüşlərində bütün bizim piyadaları, bütün hərbiçiləri minalardan qoruyaraq, bütün minlərlə minaların təmizlənməsində həyatını sərf etmiş bizim polkovnik Cəmşid müəllim burada sinəsi ordenlə əyləşib. Bu yaşda həmin anın gününə gəlib, konfransa gəlib. Mən sizə mənim doğma əmmin Qubatlının müdafiəsində Könüllü Batalyonun qərargah rəis işləmiş Novruz Nağiyev buradadır. Və burada milli qəhrəmanlıqdan imtina etmiş və bu gündə Azərbaycanın torpaqları uğrunda vuruşa hazır olan Arif Məhərəmov iştirak edir və bugün burada Alov Mühafizə Xidmətinin mühafizəçiləri iştirak edir, rəhbərliyi zabit heyəti iştirak edir, Elməddin müəllim iştirak edir. Döyüş komandirləri. Döyüş komandirləri. Səhra komandirləri. Səhra komandirləri. Abuzər Əbilov. Abuzər Əbilov, fəxrimiz. Daxili qoşunların komandan mavini. Birbaş döyüşlərə rəhbərliyi etmiş Sabir Şabanov. Sabir Şabanov əyləşib. Avangard olaraq Xocavənd polisinin rəisi Sahib Həsənov birbaşa Horadizə girən ilk bölüyün komandiri olub. Alqışlayaq. Onun üçün də bugünkü tədbirin silsilə Ulu Öndərin məzarından başlayaraq şəhidlərimizin anılması və mütəşəkkil şəkildə burada toplaşaraq, eyni zamanda Horadiz əməliyyatının, aprel döyüşlərinin və eyni zamanda Qarabağa, Cocuq Mərcanlıya qayıdışın təməlini qoyan və
və həmin müharibələrə canını qoyan insanlar, canlı şəhidlərimiz buradadır. Mən xüsusilə mən burada Kamil Musəvini qeyd etmək istəyirəm. Kamil Musəvini Kamil Musəvi biləsiniz ki, aprel döyüşlərində bir gözünü, bir ayağını itirmiş və bizdən də fədakarcasına, bizdən də ləyaqətli şəkildə aktiv cənab prezidentin çağırışına qoşularaq ictimai həyatda aktiv həyat fəaliyyəti göstərən gözəl qardaşımızdır. Mən sizin hər birinizin qarşısında baş əyirəm və nəinki ora diz əməliyyatı, hətta bizim Çanaqqala əməliyyatı, bizim və digər milli bəşəri tariximizin qorunmasında istər Nuru Paşa dövründən, Türk ordusunun, Türk İslam ordusunun Azərbaycana girməsindən və bugünə qədər olan bütün günlərimizi anmalıyıq və səfərbər olmalıyıq, həmrəy olmalıyıq və eyni zamanda ölkədə gedən bugünkü yenidən qurma, yeni ideoloji insanların idarə etmə mexanizmini həyata keçirilməsində cənab prezidentin, Ali Başkomandanın televiziya, mətbuat, media vasitəsilə, sosial şəbəkəsi vasitəsilə bizlərə verdiyi mesajları, tapşırıqları həyata keçirək. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan xalqı, yaşasın Azərbaycanın. Real iştirakçılar, mən istərdim Sahib müəllimə söhbəti verərdim. Çox sağ olun, çox minnətdaram. 1992-2007-ci il ərzində Qocabət rayon pol şöbəsinə rəisi vəzifəsində xidmət göstərmişəm. Hal-hazırda təqaüddəyim, istifada olan polis polkovnikiyəm. Bu günləri doğrudan da ilk dəfədir ki, mən Horadiz əməliyyatında, Horadiz qələbəsi münasibəti ilə tədbirdə iştirak edirəm. Yəni, mən Qocabət rayon pol şöbəsi yerləşir bir Beyləqan şəhərində və Füzulidə, Horadiz qəsəbəsində icra hakimiyyəti başçıları tərəfindən dəfələrlə tədbirlər keçirilmişdi. Bayaq qeyd olunduğu kimi, Horadiz döyüşlərinin birbaşa rəhbəri yetirmiş ulu öndərimiz, Allah ona rəhmət eləsin, qəbrinə nur olsun. Biz hər Füzulinin böyük bəhməni, arayatlı, babı, kərimbəli, yağlıbət, molla, mərim kəslərini düşməndən azad etdikcə, mənim işçilərim var idi, xan eyvaz deyirdim, gözə səs var, biz dədə, baba, hamımız Qarabağlıyıq. Qarabağ kəsə soxuyuqya növbət kətlər atılırıq və Heydər Əliyev uğrunda deyə atılırıq. Yanvar ayının 4-dən 5-inə keçən gecə, süb saat 5-də hücum əməliyyəti başladı və eşalon eləmişlər, Qocabət polisi birinci salınmışdı. Mən bu günlərdə qismətimdən razıyam ki, orada biz birinci olmuşduq. Digər polis şöbələr, daxili qoşunu biləcək polku. Biz Füzun ayını böyük bəhmənliyi, Kərimbəli, Yağlıbaq, Molla, Məhərəm, İran-Azərbaycan sərhəd xəttindəki keçid məntəqəsini düşməndən azad etdik. Və ikilərim mənə deyir ki, rəis, bəs burada, bu körpün üstündə iki mənə bayraq var, İran bayrağı özlədi, Xameyni şəkil özlədi. Bu tərəfdə üstündə xaşfasıl. Dedim, aya, o, televizorda görmüşəm, bu Qondarmaq Dağlıq Qarabağ Respublikasının bayrağıdır. Deməli, dedim, davayı yendirin. Yendirin, İran tərəfindən atəş açdılar. Atəş açanda deyirlər, başçınız kimdir, gəlsin. Mən dirəllədim, mən də bilməm, sən deyim, orada xəttlər var, ona atlamaq olmaz. Mən deyirəm, salam, kimlərsiniz? Dedim, biz Azərilərik, müsəlmanlarıq. Ən çox sevdiyimiz bir dövlət olan İran İslam Respublikasının, müsəlman Respublikasının bayrağının önündə xaşbərəs bayrağının dalğalanmasına çox təəssüf edirik. Dedi ki, nəsə buna perivod tərcümə elədilər, dedilər, yendirin. Bayrağı da uşaqları qırıbdı. Götürməyə elə bir uşaq 153 kişidir, kütlə bir şəkildə olanda biz ehtiyatlandılar atəş açılar. Biz bayrağı götürdük, nə lazım verədik. Dedim ki, polis başçısı Tarif Edilxan, mən sərhəd xəttində Azərbaycan dövlət bayrağı bərpa olunsun. Oldu. Əlləri dedim, ya seyf lazımağa cəhbi. Taxa bilsin, əllər donmasın. Ağızın qırağı buz olur, buz parçası gibi olur. Bayraq orada dalanıb, dedim, Allah qalanıb. Bayraqdan əzəbətli görən nə var? Bir Azərbaycan oğlu kimi, Azərbaycanın vətən oğlu kimi üzərimizə düşən vəzifələri çox hörmətli, savadlı komandirlərimizin rəhbəri altında eləmişik. Gün o gün olsun ki, Azərbaycanımızın bayraqları Şuşamızda,
Ağdamımızda, Qubadlımızda, Zəngilanımızda, Cəbrayılımızda, Füzulimizdə, Kəlbəcərimizdə, Laçınımızda dalğalansın. Mən bilirəm ki, o günə inanıram mən. Mən bilirəm ki, bayraqlarımız orada dalğalanacaqdır. Hörmətli prezidentimiz, Ali Başkan da komandanımız İlham Əliyev cənabların rəhbərliyi altında o torpaqlar geri qayıdacaq. Və o torpaqların xalqımıza bəxş olunacaq qələbə sevincində şəxsən mənim üzr istəyirəm, oğlanlarımın da öz payı olacaqdır. 24 il bundan əvvəl Ulu öndərimiz Heydər Əliyev cənabları döyüş bölgəsinə gəldi. Səhv etmirəmsə tarixi 11 dekabr. Gəlib sərhəd ön cəbhədə bütün mövqələri baxandan sonra Beyləqanda iclas təyin etdi. Axşam bütün komandirə iclasa gəldi. Bu vaxtı saat 8 radələrində mənfi qoşularımız bu həmin günü qara günə keçirmək üçün əks hücumə keçdilər. Və həmin əks hücumun qarşısını almaq üçün böyük bəhməni ilə kiçik bəhməni arasında bizim 5 əskərimiz Səngərdən çıxmayaraq tankın altında qaldı. Bu gün həmin yerdə abidə uzadılır. Biz hər il oranı necə deyirlər, gedirik, orada onların qarşısında baş əyirik. Əskər Səngərdən çıxmadı. Ondan sonra həmin biz dediyimiz bu qış əməliyyatı başladı. Bütün daxili qoşunlar, sol tərəfimiz Araz çayı, sağ tərəf bizim bu Zəngilan gedən Tras istiqamətində 5 rayonun polis işçiləri, yoldaş dediyi kimi Füzuli, Zəngilan, Qubadlı və başda Ramiz Xosrovuz olmadan daxili qoşunların komandanı Zahid Teymirov, mən və burada işləyən işte, yoldaşlar həmin döyüşdə iştirak edib həmin o 22 kəndinin azad olunmasında da bizim patçok əməyimiz oldu. Doğrudan biz bugün sevinirik. Sevinirik ki, aprel hadisələri oldu. Sevinirik ki, Cozur Mərcanlıda yaşayan, Cozur Mərcanlı əhalilər orada qayıdıb bu günə sürürlər. Rasim müəllim dediyi kimi, onun təməli 1994-cü ilin yanvar ayında qoyulub. Həmin o kətdə, biləsiniz, düzdür, mətbuatın heç bir təsiri yoxdur. Müəyyən adamlar öz fikrin deyir, mətbuat da eşitdiyin yazır. Ancaq həqiqət budur ki, Qaradiz əməliyyatı 1994-cü ilin yanvar ayının 5-8-də başlayıb, həmin o 22 kənd həmin vaxt azad olunub, həmin kətlərdə Qaradizə qədər əhali qayıdıb yaşayıb, ancaq Əhmədallah, Qazaqlar, Cozur Mərcanlı da yaşayış olmub. Yaşayış olmamağının səbəbi ondan ibarət olur ki, bugünkü bizim Lələ İlahə dediyimiz hündürlük, 171-ci hündürlükdir xəritədə, orada 3 təpədən ibarətdir, onun ikisini biz o vaxtı azad eləyə bildik, axırıncı, 3-cü təpə, orada qəbirsanlıq da var, biz onu azad eləyə bilmədik. Burada qeyd olunduğu kimi həmin istiqamətdə 702-ci birqada Şahik Ramaldanovun dəsti birqadası hərəkət edirdi, böyük itiyar verdi, irəliyə bilmədi və orada döyüş dayandı. Əlbəttə, bizim hər birimizin borcudur, hər birimiz vətən uğrunda çalışırıq. Bu gün də sevinirik ki, bizim də atçıq əməyimiz olub həmin o dövrdə o torpaqların qaytarılmasında. Çox sağ olun ki, siz bunu diqqətdə saxlayırsınız. Çox sağ olun ki, keçmiş döyüşçiləri yad edirsiniz və keçmiş günlərimizi yada salırsınız. Əlbəttə, bugünkü kimi aprel hadisələri baş verərsə, biz hər birimiz hazırıq həmin döyüşlərdə iştirak eləməyə və torpaqlarımızı azad etməyə. Mən sizi 17 min nəfərlik üzvü olan hərbi vətənpərvərlik, region hərbi vətənpərvərlik qrupu adamdan təbrik edirəm. Bu möhtəşəm gün münasibəti ilə bu günü bizə yaşadan ulu öndərimiz Heydər Əliyevin işıqlı ruhu qarşısında baş əyirəm. Rasim müəllimə təşəkkür edirəm bizə dəstək göstərdiyinə görə, bizim həmişəlik komandirimiz Zahid Teymirova və buradan bizim komandanımız General Məmmədovu salamlayıram. Əziz konferans iştirakçıları, biz o vaxtları, yəni bu əməliyyat başlayanda biz cavan leytinant olaraq komandanlığımızın əmri ilə bu döyüşə atıldıq. Bütün döyüşlər ağır olub, bütün döyüşlər itkili olub, bütün döyüşlər yaralılar
Buna baxmayaraq, tarixdə Azərbaycanın qələbə tarixinə biz də öz imzamızı atdıq. Yəni, daxili qoşunlar, Azərbaycan ordusunun hissələri, polis qüvvələri və digər qüvvələr. Bugün biz aprel qələbəsini də qazanmışıq. Hərbi vətənpərvərlik qrupu olaraq bizim məramımız bundan sonra xalqımıza ancaq və ancaq qələbə yaşatmaqdır. Bu işlər üçün biz gəncləri toplayaraq Respublikanın müxtəlif rayonlarına, meşə şəraitinə, dağ şəraitinə apararaq gələcək olan döyüşlərdə rast gələcəkləri, çətinlikləri həllini öyrədərək bütün gəncləri sabahki vətən müharibəsinə hazırlayıq. İnşallah, inşallah bizim istəyimiz Ali Baş Komandanımızdan ancaq və ancaq döyüş əmridir. Gün olsun ki, lap yaxın günlərdə Ali Baş Komandanımız bizə hücum əmri versin. Biz sizlə, bizlə, yəni bütün Azərbaycan xalqı ilə, bütün Azərbaycana, bütün Azərbaycana bir də bu qələbəni yaşadaq. Amin. Torpaqlarımızı alaq və oradan deyək ki, vətən sağ olsun. Aprel döyüşlərinin bariz nümunəsidir. Kamil bu günlərim xoşbəxt həyat yaşayır. Çünki o, xalqının qarşısında alnı açıq, başı ucadır. Mən Kamili görəndə həmişə gözlərim nəmlənir, ürəyim ağrıyır, bədənim sızıldayır. Sanki Xocalı soyqırımı və Azərbaycan tarixində dəhşətli hadisələr yadıma düşür. Mən inanıram ki, bu yaxın günlərdə Kamil də bizim kimi o ağ bintlə bağlanan gözünü dövlətimizin qüdrəti, Ali Başkomandanımızın qeyrəti, Mehriban xanımımızın şərafəti sayəsində onun yəqin ki, böyük Allah izin verəcək, onun o gözü də bərpa olacaq. Ancaq onun gözü bütün Azərbaycan xalqıdır. Onun, inanıram ki, hər bir Azərbaycanlı, başda mən olmaqla, bu gün də bir gözümü ona verməyə hazıram. Çünki məni də Ulu Öndər, Heydər Əliyevin sərəncamı ilə 1999-cu ildə orqan transplantasiyası fərmanını verməsəydi, mən də bugün Kamil kimi bir Nur Məhəmmədin qaraciyərini daşıyıb sizlərlə bu həyatı yaşamazdım. Ona görə də Kamilə can sağlığı arzulayıram. Arz edirəm ki, Azərbaycan gəncliyi, Azərbaycan tələbələri, Azərbaycan şagirdləri Kamil kimi nümunələrə baxaraq şərəfli ləyaqətli övlad olması üçün çalışsınlar. Kamil, aprel döyüşləri ilə bağlı Horadiz əməliyyatının son möhürünü vuran, Ulu Öndərin başladığı şərəfli hərb sahəsinin davam edən Ali Başkomandanımız İlham Əliyevin son aprel döyüşlərinə bağlı bir neçə kəlmə fikrini deyə konferans iştirakçılarına arzularındır. Buyur. Mən də hər birinizi salamlayıram. İki öncə böyüklərimiz qarşısında düzdür. Biz həmişə cənab polkovniklər, ondan sonra bizdən yüksək üslə zabitlər qarşısında onları məruzə edə bilərik. Amma bu gün qismət oldu ki, çıxış eləyirəm o insanlar qarşısında. Mən bağışlasınlar. Haqlısan. Biz 92-ci ildə döyüşən insanların göstərdiyi sücayəti belə deyim də, davam etdirməyə çalışırıq bu gündə. Nəyə görə onları həmişə özümüzdən yüksək qiymətləndirirəm? Çünki o insanlar 92-ci ili görən insanlar bilirlər ki, düzdür, biz görməmişik, amma belə böylərimizdən eşidirik ki, onlar hansı əziyyətlər çəkiblər? Tüfənglə tankın qabağına çıxıblar, əli yalın tankın qabağına çıxıblar, sursatsız tankın qabağına çıxıblar. Bu insanlar, yəni, indi bu gün Allah'a şükür, ordunun təminatı, nə bilim, geyim, vahid geyim forması, hər cür şəraiti, yəni eləcə istə də, belə deyim, istə gəlsin. Amma o insanlar o dövrdə tapa bilmirdilər, döyüşmək üçün can atırdılar, amma əllərində heç nə yox.
Ona görə o insanları mən həmişə özümüzdən yüksək qiymətləndirirəm və həmişə də sizləri özümüzə örnək bilirik. Yəni biz sizlərdən dərs alırıq, yəni sizlərin keçdiyiniz həyat yolundan. Başqa valla çox danışa bilərəm, amma danışma, biz də səndən özün elə komandir xoşbəxtliyi. Sənin kimi əsgərin komandiri xoşbəxtliyi. Sıralarımızda çoxlu sayda nüfuzlu şəxsiyyətlər var. Mən bayaq söylədim, Həmid Cəfərov böyük şəxsiyyətdir. Mənim üçün çox böyük şəxsiyyətdir. Mənim üçün şərəfli ona görədir ki, mənim ətrafımda ulu öndərin göstərişlərini ləyaqətlə həyata keçirən polkovniklər var. 1982-ci ildə Hüseyin Cavidin nəşrinin Azərbaycana gətirilməsində Radiz əməliyyatında Polkovnik Zahid Teymurovun ilk Sibir çöllərində Cavidin uyuduğu torpağın üstündə gəzərək hərbiçi paltarında o Sibir meşələrində xidmət göstərir. Ancaq baxın, 1982-ci ildə artıq Həmid Cəfərov Ulu Öndərin tapşırığı ilə komissiya sədri təyin olunur. Telman Əliyev Polkovnik Zakir Nəsirov, o vaxtı gənc Estirali Sovetinin deputatı, dostumuz, indi gömrükdə işləyir, polkovnikdir. Onlarla bərabər Həmid Cəfərov, polkovnik Zahid Teymurovun Sibir çöllərində, hərbi xidmətdə olduğu meşələrdə 40 min qəbrin içindən 59-cu qəbri Tayşət şəhərində, Sibirin o 40 dərəcə marozda qəbri açaraq Hüseyin Cavidin nəşini, onun sümüklərini, onun alnından öpərək həmin o qalıq sümüklərini, onu Azərbaycan millətinin adət-ənənəsi ilə Azərbaycana gətirmiş və buradan da doğma Naxçıvanımıza Ulu Öndərin tapşırığı ilə bu günlərində orada abidəsi ucalır. Baxın, görün, bir tərəfində Sibir çöllərində hərbi fəaliyyətə başlamış polkovnik Zahid Teymurov, bir yanında 82-ci ildə Ulu Öndərin tapşırığı ilə Hüseyin Cavidin nəşini gətirən polkovnik Həmid Cəfərov. Bir tərəfimizdə Horadiz əməliyyatında xidmətləri olan Azay qardaşımız, hansı ki bayrağı orada qaldırır, komandirlərin tapşırığı ilə ilk bayrağı ucalara qaldıran qardaşımız və ilk xəbəri döyüşün qələbə xəbərini verən Azay Kərimov buradadır. Mən sözü çox hörmətli Həmid Cəfərova verirəm. Bu yüksək səviyyədə, bu tarixi bir qələbə hadisəsinə həsr olunmuş konfrans iştirakçılarının yanında mənim ünvanıma bu qədər xoş söz deməyi mən iki qat artıq ilə bizim milli qəhrəmanlarımız, bizim milli vətəndaşlarımızın, bizim Azərbaycan zabitlərimizin, Azərbaycan əsərlərimizin, Azərbaycanımızın bugünkü çəylənməsində Cocuq Mərcandan bu günləri Şuşamıza yol açmağa siz 94-cü ildə qələbənizlə qoyduğunuz abidənin davamı kimin mən o xoş sözləri iki qat sizin ünvanınıza yağdırıram və sizin hər birinizin vətəndaşlıq, qəhrəmanlıq vəzifənizi yerinə yetirməyinizin qarşısında mən baş əyirəm. Sizə öz minnətdarlığımı bildirirəm. Mən 88-83-cü ildən 94-cü ilə qədər taxtışlar orqanlarında çalışmışam. Orada polkovnik rütbəsində və orada çoxunuzu ola bilsin ki, döyüş meydanlarında görmüşəm. Çoxunuzu tanıyıram. O illərdən sonra görüşmüşük də. Amma bu günləri, bu tarixi hadisəni bu səviyyədə hazırlayıb, keçirib, yada etməkdə mən, Rasim müəllim, sizə bir daha şəxsən öz təşəkkürümü bildirirəm ki, bu günləri
Azərbaycanımızın bu inkişafında, bu çiçəklənməsində burada oturan bizim bu döyüşçülərin hər birinin əməyi qeyd olunmalıdır. Düzgün qeyd edirsiniz və sizə alqışlar düşür ki, sağ olun ki, siz öz əməyinizlə, öz canınızdan keçərək bu qələbəni təşkil elədiniz. Bu konferans günləri bir daha bizim hər birimizi dünənə qaytardı. Bizim dünən qəhrəmanlıq göstərən sizləri unutmamaq tapşırığı verdi. O günləri yazın. O günlərin fotolarını, o günlərin qazetdə, jurnalda nə varsa onları toplayın, Rasim müəllim. Burada bir qrup yaradaq, bir 7-10 nəfərdən ibarət. O döyüş qəhrəmanların, bu sizlərin orada onu əbədiləşdir. Rasim müəllim, çox sağ olun bugün bu görüşü. Çox olduqca yüksək səviyyədə keçirdiniz. Bu, hər bir şəhidin, hər bir deməli, döyüşünün ruhuna layiqli, bu şəxslərin bugünkü varlığına layiqli bir tədbirdir. Mən bundan ötərim, şəxsəmə sizə öz minnətdarlığımı bilirəm ki, gələcəkdə də belə tarixi hadisələri yaddan çıxartmayaq. Bu, bizim xalqımızın dünəni, bugünü, sabahıdır. Nə qədər Horadiz əməliyyatında sağ qalan döyüşçülər varsa, hamısı Cəmşid müəllimə minnətdardır. Çünki onların sağ qalması üçün, onların irəliyə getməsi üçün Cəmşid müəllimin alayı bütün minaları, xidməti. Onların xidməti, bütün minaları atlayaraq bizim balalarımızın ölümün pəncəsinə xilas edib. Buyurun Cəmşid müəllim, baş əyirəm qarşınızda. Çox sağ olun. Ulu öndərdən dediniz, Allah ona rəhmət eləsin. Gözü bu canlıya keçməkdən qabaq, Qaradizdən qabaq. Müharibədən sonra da Qubatlıda idim. Bunu deyib yadımdan çıxmamış. Nazir əmirləri ki, vertolyotla uç gəl bana. Mənə hamınız bilirsiniz. Sabancı köprüsünü hazırlamışlar patlayışa. Prezidentimiz, ulu öndərimiz gedirdi Kuçmanı qarşılamağa. Bəli. Bəli. O körpünü mən zəhərləşdirmişəm. Sağ olun. 3 tane zar yadırdı. 50, 50, 50. Körpünün altında da düğme fabrikasıydı. Yadımıza gelirse bütün köprülerin, Azərbaycan dağardası var köprüler, altında maşınlar inmişti, düzü kulle. O günden yığıştırdılar onu. Vakıf Akundoğlu'nda grupa sorduydu. Geçtiğini öder, nazir zengere değil, tercih gel nazirliğe. Geldim nazirliğe, dedim, dedi ki türlü götür, belki isteydi. 30 dereceydi, 35 dereceydi. Otluk maşına nazirle, Şahitler Kabemliğinin dışında dedi, bilirsen ara gidirik. Dedim de bu işte de çitilini alar mı? Prezidentin yanına gidirik de. Bravo. Duydum o kuşu. Gitti, kapılar açıldı orada, var ortalar. Liftten çıktık yukarı, Sefer Ebiye'nin nazirle. Evvelce bütün nazirler oturmuştu. Orada ben söyledim bu hadiseyi. Sonra bakın dedi ki, prezident geldi. Prezident geldi, rahmetli. İçeri giren gibi, ben bu balkonu çoktan tanıyorum. Hansı döyüş durmasını gelirim, orada görürüm. Bu gelin tribunaya. Her ne sanmışsınız söyledim, başımıza ağrıttılar. Bu delimi sıktı. Çok sağ olun. Sefer abi, gelin polkoyluk yola saldım. Kaydım buraya. Herhalde ben Berdar Ağından adan olmuşum. O bölge yoktu ki ben orada olmuyor. Kazaklı, Kubatlı'dı. Karadiz'di, Füzuli'di, Ağdam'di. Birinci
Pensiyakım olubdu. Əskərana girəndə qardaşınızda ministr idi. 12 ministrlə işləmişim. Əskərana götürməli idik. Zabit də yoxdur. Qardaşınızda mənə əmr elədi. Əskərəm götürülmüşdü. Soluna da Çirəz Qarqar çayı. O vertolyot onlar dönəm. Tanıyırsınız, General Salahı vardı. Soldan da çıxmalıydı mənə köməyə. Mən də asfaltla Qatır Məhmədin dəstəsi, başqa dəstələ hamısı qoşulmuşdu. Bu əsgəranı faktiski mən götürdüm. Mənim tankımı partlatdılar. T-72 ancaq mənə tabi olan hərbi hissədəydi. Qalan hərbi hissələrdə yox idi elə tank. Təhli 5-də önünə T-72 tank mən deyil. Patladılar, sonra bu tankı qoydum, yerində qaldı, otdum BMP-yə, yenə döyüşü. Qaradiz məsələsində də indi kim yanındadır? 31 dekabr mən Murov deyildim. Bir saat 3 idi, saat 9 idi, 10 idi, axşam. Nazir əmr verdi ki, təcili olursan Qaradizdə, tezdən. Bütün gecəli yol çaldım. Geldim çıktım. Üç brigadı döyüşe girildi. Biri Zahid Mellim girildi ki rahmetli Hüroşen Cevada polis reisi. Kaçıp Selimov? Durup Gayresburg'da. Fethullah Hüseyinov. Fethullah Hüseyinov. Allah rahmet eylesin. Yumuşluk omuz. Çaydan asfalta kadar Zahid Mellim gilap alın. Arazdan. Arazdan, Araz çaydan. Saadattan. Asfalttan sağa Ramaldan ava bağlı. Ramaldan, Ramaldan sağdan da 777. 777 22 Röşen Ehbar. Bu üç brigada qəşəng hazırlaşmışdı. Gecə saat 10-dan içəydi. Zahid müəllim gəldi ştaba. Bizim ştaba. Nazir də gəldi. Məmməd Rəfi. Moskvadan olan nazir. Zahid müəllim əvvəlcə avrosat elədi. Naçəlik artilleriyə. General bunu. Gürcistanın qəşəng generalı. Allah rahmet eylesin. Dedi, arkaya bul. Bunu dedi, çömeği diyecek. Zahid Mellim'e dedi. Sonra bana yakınmıştı. Alev. Bir zarar attım. Öpüştük, görüştük, bağıştığım. O, Mamedov dedi ki, sağ tarafta, sol tarafta dedi, girmeyin oradan. Minalar da qarışqa kimi bastırılmışdı, dığalar. Hər nəsə, iki günüdür, üç günüdür. Nazirə dedim ki, möhlət verib, təşkil edin. Üç noparini də palasalar açdırdım. 100 metr, 200 metr. Qoşun getdi. Qəşək də nəticə oldu. Yenə saxla. Niyə? Və axırıncı mən girdim çocuq marcalıya. Saxla, saxla. Bundan da döyüş bitti. Aprel döyüşləri də yenə verir. Bax, mən şəxsən hamınızı çox sağ ol canım. Qucaqlayıb öpürəm. Sağ ol, bir də sağ ol. Gözlər.
Ben bu gün de hazırım. Dediler kalk cereyalı kal. Dedim İstanbul'a. Bakırın cünahı bizim için. Bizimkin cereyalı. Çağırmıştı. Dedim istemedim. Onun için Şiner'e de yaralanmıştı. Vaktinizi almak istemedim. Sağ olun. Bilirsiniz ki aprel döyüşlerden sonra çoxlu satqınlar meydana çıxdı. Və bu günlərin bizim aprel döyüşlərində canını qurban verənlərin çoxu daxildən olan erməni təfəkkürlü, erməni xislətli düşmənlərimiz oldu. Azay müəllim 777 sayılı əfsanəvi spetsnaz hərbi hissənin kəşfiyyat bölüyünün rəisi oldu. Deməli 93 dekabr ayının 27-si Gəncə Təlim Mərkəzində, Nizam Məqbələsində Ümumili Lider Heydər Əliyev Ali Başkomandanı bu ordu qarşısında çıxış elədi və ordunu orduya döyüş tapşırığı, döyüş əmri deyək ki, verdi. Ancaq yanvar ayının yeni axşam Ağdara istiqamətindən Salahlı kəndləri Gürlüzə Suma istiqamətində düşmənin döyüş hücumu yarandı. Yəni onların həmin vaxtı bu Ağdam Bərdə tərtər döyüşü yox idi. Oranı götürmək tapşırığı özə o silahlı qüvvələrdə qoyulmuşdu. Qüvvənin müəyyən hissəsinin o istiqamətində bərbər oldu. O laprablə gözlədi. Demək olar ki, yanvar ayının 1-i, 2-si, 3-ü orada bilirsiniz şikar-şikar o kimi zarafatını belə çox böyük itki hesabına o hücumun qarşısı alındı və eyni istiqamətdə Araz istiqamətindən də bu Qaradiz əməliyyatı başlamışdı. Naprarlar Sənub istiqamətindən. Və Ramiz Kosrovski idi. Mən tanıyordum Mamit Qaziyevi, tanıyordum sizi. Və sonra orada döyüşlərdən vardı Zahid Nazarov və niyyətiniz ki, Şahid Ramaldanov. Və orada sonraki əməliyyat nəticəsində biz Əbrahmanı kəndini azad elədik. Füzuli istiqamətindəydi. Biz Cəbrəl istiqamətində, Füzuli istiqamətində gələn döyüşlərdə iştirak elədik və Lələtəbə uğrunda Şaman Bayraq söhbət elədik. Saad müəllim birinci yüksəklik, ikinci yüksəklik uğrunda böyükçilər bilirsək də o yüksəklərə əldə elədik, amma tam yüksəkliyi əldə eləmişdik. İki dəfə biz əldə elədik. Orada yazıldasa Mayor Xudiyev. O yüksəklik, tam yüksəklikdə şəhid oldu. Bəli, Cəbrəli batalyonu komandı. Orada şəhid oldu. Amma o yüksəkliyi tam saxlaya bilmədik. Bu sonraki aprel döyüşlərində qürurla biz də bir fəxr elədik ki, o yüksəklik ordumuz tərəfindən alındı. Və mənə də bir sevindirici hal yarandı ki, həmin orada yüksək tutula, yəni general rütbəsinə və yaxud da milli qəhrəman. Onlar bizim dövrün yetirmələriydi ki, onları hərbi məktəbə biz göndərmişdik. Bəli, Məhz Bərxudarovu, nədir, Şükür Həmidovu, yəni bizim dövrümüzün məhsulları ki, onları bu vaxt ruhlandırıb, hərbi hissəyə gəlirlər, göndərmişdik hərbi məktəbə, yəni onlar bizim yetirməlidir. Və o hərbi hissənin də böyük nailiyyəti oldu, orada bayrağı sancı saçdı, düzdür. Zozuq Mərdanlı o dövrdən elə geliş var idi, amma təhlükəli idi, yaşayış mümkün deyildi. Bugün Azərbaycan torpaqlarının hər qarışı bizim üçün əzizdir. Ona görə işğalda olan, azad olan torpaqların hər qarışı. Ona görə ki, hər qarışda bir Azərbaycan əsgərinin qanı tökülüb. Bax, mən dedim, bir anlıq bir əsgərimi gördüm Şəhidli Qəbanda, Əliyev Əli Cənnətoğlu. Qaradağ rayonundan çağırılmışdı, evin tək oğluydu. O 93-cü il 8 mart günü Suzdağ yüksəkliyində, Lasar ərazisində strateji əhəmiyyətli yüksəkliyində, orada şəhid olmuşdu. Onun nəsli göndərəndə bir də gördüm, Bəkirinin komandir batalyonu, Taniyar Dağbay Məhəddinov, Taniyardır. O komandir batalyonu gördüm, mənimdə bir məktub oxuyur. Gəldim ağlaya-ağlaya. Məktubu aldım, gördüm anası komandirə məktub yazıb ki, komandir 8 martda göndərdiyiniz hədiyəni aldım. Əli Cənnətov, onun anası Qaradağın indi
dünyasını dəyişikdir, dəyişmişdir, əlaqam yoxdur, bilmirəm. Amma o bir məktub yazmışdı ki, komandir, 8 Mart'a göndərdiyiniz hədiyəni aldım. Anıya bax, gəl alqışdır, gəl alqışdır. Belə bir olsa da, amma inansız o həyəcanlı anı indi də yaşayıram. Bu həyəcanlı anı indi də yaşayıram. Çox sağ ol. Bir istəyərdim ki, sülh olsun. O faciə düzdür. Amma o faciələri görmüşüm. Bu anaların fəryadını görmüşüm. Bu analar bir də elə məktublar yazmasınlar. Azərbaycanların, Azərbaycan dünyasının çox dəyərli insanlarını itirmişik. İkinci qrup əl olaraq Eldar Bağırov adına könüllü öz müdafiə dəstəsinə yazıldım və mən 3 döyüşdə iştirak elədim, 3-cü döyüşdə yaralandım. Sağ ol Rasim müəllimə onun dəyərinə ki, məni hər zaman dəyərləndirir. Mən hər birinizə uğurlar arzulayıram. Ulu öndərin müqəddəs ideyası ətrafında, cənab prezidentin ətrafında sıx birləşərək 2018-ci ildə yenidən prezidentimizi seçərək bizlik Qüvvələrimizin uğurlu Xoradis əməliyyatının il dönümü münasibəti ilə Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzi, Sabitlik və İnkişaf Mərkəzi, İctimai Nəzarət Koalisiyasının nümayəndələri, eləcə də Xoradis qəsəbəsinin düşmən işğalından azad olunmasında iştirak etmiş briqadanın keçmiş döyüşçüləri Fəxri Xiyabana gələrək müasir müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu ümummilli lider Heydər Əliyevin xatirəsini ehtiramla yad edib məzarı önünə gül dəstələri qoyublar. Görkəmli oftalmoloq akademik Zərifə Rivanın da xatirəsi anılıb, məzarı üzərinə güllər düzülüb. Sonra briqadanın keçmiş döyüşçüləri Şəhidlər Xiyabanını ziyarət ediblər. Ziyarətə həmin hərbi hissənin əsgər və zabitləri həmçinin hazırda silahlı qüvvələrin sıralarında xidmətini davam etdirən zabit heyəti qatılıb. Qeyd olunub ki, Horadiz əməliyyatı hərb tariximizə qızıl hərflərlə yazılıb. Hesab eləyirəm ki, biz hər an döyüşdəyik. Bugün Horadiz əməliyyatının veteranları hər an veteran korpusu kimi silahlı qüvvələrimizin cərgəsində öz yerini tutmağa hazırdır. Qələbiyə tam əminik. Ölkə prezidenti necə demişdir? Biz də bir qarış torpağımızı düşməndə qoyası deyilik. Bu, hər bir veteranın, hər bir döyüşçünün qəlbində həkk olunmuşdur.